Esmi Ravenigar. Kim atıp şekli? İlgar. İlgar. Raife. Süreyya. Vesil atıp. Raife. Hüseyin atıp. İlgar. Növbət atan kimdir İlgarı? İki nəfər. Süreyya. Aliyə. Raifə. Ayşad. Süreyya. Agil. Raifə. Sonuncu Raifəni atan Süreyyadır. Beləliklə, 3 səs Süreyyadadır. Son 19 dəqiqəmiz var da, hə Sevinç? İndi mən onu tamaşaçıların ixtiyarına verəcəm, səs vermə eləsinlər ki, hansı çıxsın səs verməyə. On dörd dəqiqənin 10 dəqiqəsi ərzində tamaşaçılar səs verməlidirlər ki, hansı geçsin, hansı səs verməyə çıxsın. On dörd dəqiqəmiz var. Kim səs verməyə çıxsın? Süreyya yoxsa Raifə? Səs vermə başladı, İnstagramı qoyun zəhmət olmasa. 10 dəqiqə ərzində qərar verməlisiniz proqramın sonuna qədər. Proqram bitənə qədər qərar verməlisiniz. Proqramın sonunda qərar bəlli olacaq. Səs vermə başladı. Kim? 3-3 çıxdığına görə şəkil ixtiyarı verdik tamaşaçılara. Süreyya bura çıxsa, gedəcək insan zaten bəllidir. Yox. Yox. Qisas çıxmayacaqsan? Yox. Yəni, İlqarı nəzərdə tutmayaq da? Yox. Əslində, əgər indi... Raifə isə Aqili çıxartmaq beynində, düşüncəsində idi hər halda. Üzr istəyirəm, bir dəqiqə. Bir dəqiqə. Bir dəqiqə qalmış, Sevinç, mənə deyin. Yaxşı, proqram bir tane bir dəqiqə qalmış. Çünki mən dəqiq bilməliyəm ki, stop deyəm və... Hesab eləyirəm ki, əgər son 10-15 dəqiqə ərzində tamaşaçılar ikisinin arasında seçim edirlərsə ki, hansı səs verməyə çıxsın, onlar ikisi danışmalıdırlar, nəyə görə səs verməyə çıxmalıdırlar? Məncə onu yox, onu deməsələr də olar, o problem deyil. Hələ 11 dəqiqəmiz var, 11 dəqiqəmiz var. Sarı məlumlar, mən söz deyim. Buyur. Mənim hədəfim Aqildir. Aqildir. Axıra kimi, açıq və net. Yəni, tamaşaçılar buna görə sənə səs verməyə çıxarsın ki, Aqili çıxaracaq. İstəyirsən ki, səs verilsin sənə ki, çıxasın. Bəli, mən istəyirəm, mən səs istəyirəm sizdən, mənə səs verin, sizlərin başına dönərəm, mən o insanı vururum. Yəni, Raifiyə səs versinlər ki, Aqili çıxartsın. Bəli, bəli, bəli. Bəs Süreyya nə demək istəyir? Hal-hazırda bu 3 dəqiqə ərzində 9000 adam səs vermədədir. Biraz tez olun tamaşaçılar.
Yo. Hal-hazırda yo. Bizim ekspertlərin istəmək şansı yoxdur. Süreyya, sənə nəyə görə səs verməyə çıxartsınlar tamaşaçılar? Mən Esmira xanımı çıxartmaq istəyirəm. Esmiranı. Bəli. İşdə bir mənə deyə durur ki, sənə torpaq verir. Bəlkə torpağında otur. Birincisi torpaq əllə sənətləri üstündə dönmüyü belə. Sən həmişə deyirsiniz Esmira xala. Deyirsiniz. Həm də ki, bu nədir? Həm də ki, tutalım torpaq mənim üstündə ki, torpaq yaşasın odur. Hələ heç onun sənədi də bəlli deyil. Hələ heç verilməyibdir də tam dəqiqliyinə. Elə verilib göstərilib ki, buranı sizə verəcəyik. Baxın, hal-hazırda 16 min insan səs vermədədir. Və Raifə deyir ki, mən Aqili çıxardacam. Cəmaat mənim şəkil yer səs verməyə ona görə çıxartsın ki, mən Aqili çıxardacam. Raifə isə deyir ki, mən Esmira xanımı çıxardacam. Məni ona görə çıxartsınlar ora. Üzr istəyirəm. Raifə deyir Aqili, Süreyya da deyir ki, Esmira xanımı. Əmin ola bilərik ki, siz dediklərinizi eləyəcəksiniz. Mən 100%. 100%. Dəqiqliklə mənim fikrim qəti, qərarlı Aqildir. Aqili də çıxardacam. Sizlərdən xahiş eləyirəm. Mahnı ilə də Zahir müəllimdən xahiş eləmişəm. O mahnı ilə yola salacam. Çox xahiş eləyirəm sizlərdən. Süreyya, sənin qərarını da dəqiqləşdir. 20 min adamdır səs vermədə. Mən belə sürət, mən belə şey görməmişəm. Mən Zahir müəllim. Zahir müəllim. Təsəvvür edirsiniz? 22 min insan. Süreyya, danış, kimi çıxaracağını əminliklə de. 100 yox, milyon faiz deyirəm ki, Esmira xanımdır. Qızına görə, yox, qızının xətini həqiqətən çox istəyirəm. Möhkəm danış. Qızının xətini həqiqətən çox istəyirəm, amma Esmira xanım o sözü dediyinə görə... Yox, xeyirdə, yox. Mikrofona. Nə gün deyəm ki, nə gün deyəm ki? Mikrofona. Olmasın, danışınız budur da. Mikrofona. Danışığınız budur da. Mənim kızım o əziyyətlərlə 12 ilin gəlini olub. Amma sən bir ayın gəlini olmamışsan. O çəkilişlərdə mən olmuşam. Onun qaynanası, qaynatası bir-birinə sahib. Esmira xanımı gördünüz. Esmira xanım budur baxan, ona görə çıxartmaq istəyirəm. Amma mikrofonsuz nə sözünüz ona? Allah bilir sənə elə... Belə təhnizlər vurmayın. Girirsən Türkiyə canlılarına bizi qabı çıxardırlar ki, siz belə qadınlarsınız. Zayıfdır, bəsdir. Dünya ölkəsi, bax, rəb verilir. Esmira xanım, bu fiziki məhdud təhsili düzgün deyil. 27 min insan səs vermədədir. Sən... Fiziki məhdud təhsili... Sən o sözü deyə bilməzsən. Deyə bilməzsən. Xəstədir, kusur var, onu Allah bilir. Allah da şəfa versin. Düzgün eləmirsiniz. Ayıb olsun sizə. Zahir müəllim, mikrofonsuz mənə deyir ki, sən ona görə o gündəsən də. O mənada demədi, Zahir müəllim. Elə ona görə çıxardıram. Bəs hansı mənada dedi ki, sən elə ona görə o gündəsən də? Yəni, demək istədi ki, hansı mənada dedi, onu da düşündə. Mənim qızım o cür vəziyyətlərdə 12 ilin gəlini olubdur. Halal olsun mənim balama. Bildiyin o mənada dedim. Sən özünü yazıqlatdırma. Sənin burada işləkləri hamı da bilir. Görürük də hamı. Bir də ki, müəllim, biz onun heç üzünü də görmürük. Ay, tövbə. Kameralara baxın. Mən buradan çıxıb getməyimə yanmıram. Sənin şərivə yanıram. Eşitdin? Mən demişəm, mərd mərdanə çıxaram orada. O boyda iştirakçılar çıxıb gedərəm. 29 min insan səs vermədədir. 32 min insan. Neçə dəqiqəmiz qalıb, Sevinç? Aha, hələ deməli, son 2 dəqiqə qalanda stop deyilir. Süreyyəni istəyin ki, qalsın. Çünki Raifə keçən səfər Ceylan xanımı yox, Elçini çıxartmışdı. Elçini fikirləşin, Elçini fikirləşin və Süreyyəni saxlayın. Süreyyə çıxsın. Zahir Günay səs verməsinə keçirsiniz, Zahir Günay səhvəsinə, Suriya bölməsinə keçirsiniz həmən. Həmən keçirsiniz və oradan səs verməyirsiniz. Hay şeyləyirəm. Zahir müəllim, olar söz deyim mən. Bütün fiziki məhdudiyyətli insanlardan. 34 min insan səs vermədədir. Fiziki məhdudiyyətli insanlardan. Zahir müəllim. Qazilərdən, şəhid ailələrindən, əziz beylə qanımdan. Zahir müəllim. Zahir müəllim. Olar bir söz deyim. Mənim elçini çıxartmağımın səbəbi Mehriban xanıya hörmətsizliyinə. Hörmətsizliyinə. O, özünüzü at üstüye koymayın. O insan onu öldürür burada canını koydu. 35 bin insan. Malice alır. Malice alır. Psikoloji problemi var. Yaşadığın faktörü bilmiyorum. Ben bilmiyorum. Ne danışırsan sen? 200'de oynama burada.
Çölde mənə de anamı qəbrizə. Sən mənlə başara bilməzsən. Mənlə başara bilməzsən. Sən gedəcəksən. Başara bilməzsən. Başara bilməzsən. Yuxularda görənlər deyir yol eyləyir. Yar aqil gedir. Balam yar aqil gedir. Canlı yara ağrıyan çıxar. Mərsiyəni qıd özünə deyin. Oxuyorsan mahnı oxu. Eşitdin? Mən də. Nigarı, yəni sevənlər demirəm, təvəzzökarlıqdan yəni uzaq olaq. Mən də Nigarı bəyənənlərdən, Nigar qızımı istəyənlərdən, 37 min insan tutanlardan bütün bir dəqiqə. Bütün ziyalılardan 39 min insan. Bütün ziyalılardan, bütün müəllim kollektivlərindən, pedaqoqlardan, elitadan, sadəlöv insanlardan, əməksevər insanlardan, bir daha deyirəm, pedaqoqlardan, hüquqşünaslardan ki, bilirəm ki, bizi dəstəkləyirlər. Raifə qızımıza səhv verməyə xahiş edirəm, qalsın deməyə xahiş edirəm. Xala, ay xala, mikrofonu qoy yerə. 40 min insan. Ədalət. Əziz tamaşaçılar, haqqın yeridir, ədalətin yeridir və mən bilirəm ki, ədalət qalib gələcək, haqq qalib gələcək və sən öz yalanlarınla, öz iftiralarınla... Burada səs vermə nəyə görə oldu? 45 min insan hal-hazırda səs vermədədir. Səs vermə nəyə görə oldu? Elə indicə bizə qoşulan insanlara onu demək istəyirəm ki, 3 səs Raifənin oldu, 3 səs Süreyyanın oldu. Ona görə də seçimi sizə buraxdıq ki, Ceyran! Seçimi sizə buraxdıq ki, siz qərar verəsiniz ki, sabah burada səs verməyə kim çıxsın? Və beləliklə... Neçə dəqiqəmiz qalıb? 46 min insan. Son 2 dəqiqəmiz qalıbdır. Son 2 dəqiqəmiz qalıbdır. Zaur Günay səhifəsinin istoriya bölməsinə keçirsiniz və səs verirsiniz. Kim? Raifə mi çıxsın sabah səs verməyə, yoxsa Süreyya mı çıxsın? Raifə çıxsa Aqili vuracağını söylüyor, Süreyya çıxsa Esmira xanımgili vuracağını söylüyor. Amma sabah fikirlər dəyişilə də bilər. Son 2 dəqiqəmiz qalıbdır. Daha az bəlkə də. Son 1 dəqiqə. Son 1 dəqiqə. Tələsin. 10 saniyə qalanda mənə deyin, geri sayım eləyək. Mən həyatımda 10 dəqiqə ərzində bu qədər səs verməyə giriş görməmişdim. ...46.300 insan səs vermədədir. 10 9 8 7 6 5 4 3 2 1 Stop! Səs vermə artıq bəllidir. Mən səs verməni yerləşdirirəm Instagram səhifəmə. Mən hələ bu surətlə belə gedişli bir səs vermə görməmişdim, sözün açığı. Tam səmimi deyəcəm. Hal-hazırda stop deyənlərdən sonra say oldu 50 min. Stopdan sonra 50 min oldu. Tam 50 mini keçdi artıq, 50.500. 10 dəqiqəyə 50.500 insan Instagram səhifəmizə keçid elədi və səs verdi. Stop deyənə qədər... Skrin etmişəm mən. 46.300 adamın iştirak elədiyi səs vermədə... İkisini...
26 min, deməli 46 mindən tam 46 minin 46 min iştirak edib səs vermədə. ...46 min insan səs vermədə iştirak edibdir. Deməli, sabah bura səs verməyə çıxacaq insan 26768 nəfərin səsini toplamış. Yəni bir adam 26 min, 46 mindən 26 mini toplayıbsa, deməli digəri 20 min toplayıbdır. 46 min, 46 mindən 26768 səsi toplayan insan Raifədir! Şahidim olsun sen gidersen.